Özünü Milli Respublika Ordusu adlandıran Rusiya təşkilatı bəyanat vererek Duginin kızı Daryanın qətlini üzerine götürüb. Bu haqda Rusiya mətbuatında da video müraciət yayımlanıb. Təşkilat bunu Rusiyanın Ukraynada müharibəsinin əsaslandırılması, başlanması və dəstəklənməsinin qisası adlandırıb. Bəyanatı Rusiya Federasiyası Dumasının keçmiş deputatı, hazırda Ukraynada mühacir həyatı yaşayan Putin rejiminin ən böyük tənqidçisi İlya Ponomaryov təşkilat adından yayımlayıb. Bu aktı və bu bəyanatı həm də Rusiyada başlanmış partizan hərəkatının başlanğıcı saymaq olar.